Kərbəla din deyil, Hüseyn həyatı din deyil, tarixdir. Çox məsələlər var, din deyil, amma Allah ondan Quranda danışır. Onda danışılmasın da olar. Bəyəm Yunisin balığın qarnına düşməsi din idi. Bəyəm Nuhun tufanı din idi. Bəyəm Yaqubun bəlaları din idi. Bəyəm Yusifin zindanı din idi. Bunlar hamı tarix idilər də, hadisə idilər də. Deyirsən Kərbəla tarixdir. Aşura tarixdir. Əgər tarixdir, biz onu danışmamalıyıqsa, Quran niyə qissələr, dastanlar, tarixlər danışır? Özü də deyir nəhnu nəqussu aleykə əhsənəl qisas. Biz qissələrin, dastanların ən gözəlini sizi üçün danışırıq. Əgər Kərbəla din deyilsə, onu biz danışmamalıyıq, çünki tarixdir. Onda niyə Allah tarixləri Quranda danışır? Kərbəla ibrət mənbəyidir. Necə ki Yusif qissəsi dastanı ibrət mənbəyi idi. Sən ki bunları gözəl bilirsən. Niyə avam aldatmaq istəyirsiniz? İnsanları Əhl-i Beytdən uzaqlaşdırmaq üçün bu sözləri ortaya atırsınız. Bunlarla avamı aldatmaq olar. Din tanıyanları aldatmaq olmaz. İmam Hüseyn yaxşı adam idi. Amma o din deyil. Hələ İmam Hüseyn dinin özüdür. İmam Hüseyn dini yaşatdı. Dedilər Əl-İslamu Muhammediyyül hudus və Hüseyniyyül bəqa. İslam peyğəmbərin vasitəsi ilə gəldi bu din. İmam Hüseynin vasitəsi ilə qaldı bu din. Onun vasitəsi ilə gəldi, bunun vasitəsi ilə qaldı. Bu hələ İslamın özüdür, dinin özüdür. Demək olmaz Aşura din deyil, Kərbəla din deyil, hələ dindirlər. Məsələləri düz aydınlaşdırmaq lazımdır.